Bu Azərbaycanda baş verən biabırçılıq, qanunsuzluq, bu məhkəmələrdən mənim şikayətim var. Kanalımıza müraciət edən Nəsimi rayon sakini Babayev Orxan Məmmədoğlu, ölkə başçısı İlham Əliyev və birinci vitsi prezident Mehriban Əliyevəyə müraciət edərək bildirir ki, 2 il bundan öncə Nərgiz Paşayevanın köməkçisi İsmailov Bəhrəmin azyaşlı oğlu tərəfindən atılan pirotexniki vasitə səbəbindən sol gözünün görmə qabiliyyətini itirməsinə səbəb olub. Gözündən 2 əməliyyat keçirən şikayətçi deyir ki, Bəhrəmin imkanı olduğu halda köməklik göstərmir. Bəhrəm mənə deyir ki, bilirsən mən kimin köməkçisiyəm, Nərgiz Paşayevanın və onun Nərgiz Paşayevanın adından istifadə etməklə hədə qorxu gəldiyini bildirir şikayətçi. Onu da qeyd edir ki, Nəsimi rayon polis idarəsi onun lehinə qərar çıxartsa da, Ali Məhkəmənin hakimi Gündüz Quliyev bu mənim üçün kağız parçasıdır deyərək şikayəti təmin etmir. Gözünü görmə qabiliyyətini itirən Babayev Orxan Məmmədoğlu bu vəziyyətdə çalışa bilmədiyini və maddi durumunun yaxşı olmadığını bildirib və işə baxılması üçün ölkə başçısı İlham Əliyevə müraciət edir. Salam mələkim, əziz xalqım. Mən Babayev Orxan Məmmədoğlu. Mən buradan cənab prezidentə Mehriban xanımı səslənirəm. Yəni müraciətimi, şikayətimi bildirmək istəyirəm ki, bu Azərbaycanda baş verən, mənim başıma bu gələn hadisə və biabırçılıq, qanunsuzluq, bu məhkəmələrdən mənim şikayətim var. Deməli, 2 ildir ki, mənim bu sol gözümü İsmailov Bəhrəm oğlu tərəfindən Üns Teatrın işçisi Nərgiz xanımın köməkçisi, Nərgiz Paşayevanın köməkçisi zırpaket atıb gözümü kör eləyiblər. Deməli, Bəhrəm heç bir köməkliyi mənə göstərməyib və Nərgiz xanımın adından məni hədələyib, onun yoldaşı Dəmirova Aybəniz. Onların səs yazmaları da var məndə ki, bəs Nərgiz xanım Bəhrəm onun yanında işləyir, onun köməkçisidir. Polis 5 dəfə qərar verib ki, uşaq atıb gözümü kör eləyib. Lakin az yaşlı olduğuna görə cinayət işi yoxdur. Uşağın 14 yaşı var. Bunu bildik, bunu başa düşdük. Mən 2 əməliyyat olmuşam Zərif Əliyev adına, 2 əməliyyatım da qalıb. İsmailov Bəhrəmin də vəziyyəti yaxşı olduğuna görə bu adam mənə heç bir köməklik eləmir, heç bir köməklik göstərmir. Qudurğanlıq edir, Nərgiz xanımın adından istifadə edir, məni hədələyir. Deyir ki, bəs sən bilmirsən, mən heç kimi işini deyə bilməz. Mən Nərgiz xanımın köməkçisiyəm, sən bilirsən axı mən harada işləyirəm, mənə hədələr edir. Mən də cənab prezident, bütün məhkəmələr də onun xeyrinə verib. Baxmayaraq ki, polislər 5 dəfə qərar verib ki, subuta yetirilib ki, o uşağı pirotexniki vasitə, yəni zır paket deyirlər, atıb gözümü kör eləsə də. Lakin məhkəmələr nədənsə bu iş Ali Məhkəməyə gəlib çıxıb, nədənsə onun xeyrinə verir, amma hansısa maraqların altında. Bundan da mənə xəbərim var. Cənab prezident, cənab Ali Başkomandan, sizdən xahiş edirəm, yəni mən bu gözümü kör eləyiblər, mənim də vəziyyətim. Əvvəllər usta işləyirdim, indi gözüm, sol gözüm kör olandan sonra da iş qabiliyyətimi də itirmişəm. Yəni toz torpaq olmaz, ona görə işləyə də bilmirəm. Vəziyyət də ki, özünüz bilirsiniz də, indi pandemiya vaxtıdır. Oturmuşuq, yəni iş yox, güc yox. Xahiş edirəm, bu İsmailov Bəhrəm haqqında bir maraqlanasınız bunun qudurğanlığına görə ki, bu nə öz başınalığı eləyir. Bu hakimlər başıma oyun gətirir, bu qanunsuzluq baş alıb gedir bu məhkəmələrdə, bu biabırçılıq. Polis qərar versə də ki, uşaq atıb gözümü körləyib, məhkəmələr bu sübutları qəbul eləmir. Gündüz Quliyev, Ali Məhkəmə hakimi. Polisin qərarını təqdim edirəm, deyir ki, bu mənim üçün kağız parçasıdır. Bu nə deməkdir, mən başa düşə bilmirəm. Bu nə anarxiyadır, bu Fikrət Məmmədov hara baxır. Bu nə biabırçılıqdır, mən başa düşə bilmirəm. Mən vətəndaşam, qanuna yaxınlaşmışam qanunu formasında. Budur qanun. Nətər yəni, belə bir şey olar ki, bir insan gözünü kör eləsinlər. Sonra da polis sübut eləsin ki, bəli, uşaq atıb gözümü kör eləyib. Lakin burada bir
məhkəmə bunu sübut saymasın. Bu hara deyək də, bu polisdən başqa bir araşdırma materialını kim araşdırır, kimə deyək? Bu bir abırçılıqdır. Polis, məhkəmə deyir ki, mənə, cənab prezident, polis bizim üçün heç kimdir. Aşağı orqun olduğuna görə bizim səlahiyyətimiz onlardan çoxdur. Lüboy vəleymə ləğv eləyə bilirik. 5 dəfə polisin qərarını ləğv eləyə bilər. Lakin baxmayaraq 5 dəfə məhkəmə polisin qərarını ləğv eləsə də, Nəsim rayon polis idarəsinin rəisi Babayev Mir Neymət Babayev tərəfindən iş baxılıb, qabul edilib. Füzuli müəllim, istintaqın rəisi o da işimə baxıb, düzgün qərar veriblər ki, araşdırılandan sonra düzgün qərar veriblər ki, uşaq atıb gözümü kör eləyib. Bu polis qanunu təsdiq eləyib. Bu məhkəmə niyə görə qəbul eləmir, niyə görə mənim ziyanıma çıxarır? Cənab prezident, bax, xahiş edirəm, bu haqda mənə kömək eləyəsiniz, Mehriban xanım, bu bir abırçılıqdır mənə başıma gəlir. Mənə hakimlər deyir ki, çıx get də buradan. Niyə də, sənin yerində olsa biz çıxıb gedərik bu vətəndən. Niyə görə mənim vətənimdən gedərik insanlar? Niyə görə mənim vətənimdən getməliyəm? Niyə görə mən gedib kimi hansısa blogerə qoşulmalıyam? Niyə görə? Niyə görə mərdi qoğu-qoğu naməld eləyirlər bu hakimlər? Cənab prezident, xahiş edirəm, mənə kömək eləyəsiniz bu haqda. Nərgiz Paşayevanın işçisi İsmailov Bəhrəm qudurğanlığı deyir. Çox sağ olun, minnətdarım. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.